Geceniz xeyir olsun əziz izləyicilər. Hal-hazırda gecə deyil, saat da 3:15-i göstərir. Mən bu gün sizə YouTube stüdyo haqqında danışmışdım qısa olaraq. Bu videomda isə siz izləyicilərin dəstəyi ilə mən YouTube'da demək olar ki 1000 aboneye sahip oldum. Gördüğünüz gibi de 1011 abonem var. YouTube kanalı olanlar için YouTube stüdyo çok maraqlı olmalıdır. Aşağıda gördüğünüz kazanım bölmesinde bu kazanım bölmesi demək olar ki YouTube abone sayınız yarını adayandan sonra bu bölme açılır. Mən çok izlemişim YouTube'da. YouTube kanalı olan istifadəçilər üçün hardan başlayıb harda qurtaracaqlar ve ne edəcəklər. Hal-hazırda 1000 abunə var sizin sayənizdə, dəstəyiniz sayəsində ve bu axırda kazanım bölməsi açılıb ve partner olmaq için YouTube'dan pul kazanmaq ve yaradıcı dəstək elde etmək için YouTube partner proqramına qoşulmaq lazımdır. Bunun için ise bize qaydalar qoyulubdur. Yəni müraciət üçün tərəflərə cavab verməliyik. Biz 1000 abunəni keçməliyik. Mən hal-hazırda sizin dəstəyiniz sayəsində təşəkkür edirəm sizlərin hər birinizə ki 1000 abunəni keçdim. Əsas bölmələrdən biri də ictimai baxış saatıdır ki 4000 ictimai baxış saatını keçməliyik. Mən hal-hazırda 1932 saat ictimai baxış əldə etmişəm. Və əziz izləyicilərim, dəstəkçilərim, mənim kanalımı sevənlər, baxanlar, dəstəkləyənlər, sizlərin hər birinizdən ricam budur ki, bu gündən etibarən növbəti qoyduğum hər videoya sona qədər baxmanızı sizə xahiş edirəm ki, hər biriniz bir videoya 5 dəqiqə, 10 dəqiqə vaxt sərf etsəz, bu 1000 nəfər abunəçi arasında mənim video ictimai baxış saatımı artıra bilər. Mən YouTube'da ictimai baxış saatını gördüğünüz kimi 4000 saat olmalıdır və bunun 4000 saat olması, ictimai baxış olması üçün sizin dəstəyinizə ehtiyacım var. Soruşsanız ki, siz sənə necə kömək edə bilərik, ola bilərik. Sadəcə olaraq izlədiyim videoları, yüklədiyim videoları və bu günə qədər olan video 96-97 video var ki, bu videoları sona qədər izləməyinizi sizdən rica və xahiş edirəm. Kimlərin isə də YouTube kanalı varsa, YouTube Studio bu proqram onun üçün böyük dəstək olacaq ki, o buradan öz deməli kanalın analitikasını görə biləcək. Bax gördüyünüz kimi son 28 gündə mənim kanalım 33.000 baxış əldə edib. Çalışdığım qədər kanalımda çəkdiyim videolar hər kəsin əsas olmasa da az da olsa istəkləri mövzusunda olan videolardır ki, hər birimiz bu paylaşdığım məlumatları bilmək, görmək istəyir və kimlərə isə bu kimlər üçünsə bu maraqlı oldusa, kimlərə də kömək edə bildimsə, nə gözəl ki, mən sizlərə yardımcı ola bildim. Buradan kontent bölməsindən yüklədiyiniz videoların baxış saatını, sayını, saatını izləyə bilərsiniz. Buradan gördüyünüz kimi mən də bunları yükləmişəm. Hal-hazırdan sizdən ricam və istəyim o idi ki, bunu sizə göstərməkdə. Xahiş edirəm, mənə dəstək olun ki, mən 4000 saat da sizlərin sayəsində əldə edim və bu dəstəyinizə görə də ən maraqlı videoları, bacardıqlarımı sizlər üçün çəkib bölüşəcəm. Öncədən təşəkkür edirəm. Hər birinizə ayrı-ayrı təşəkkürlər bu gecə vaxtı məni izlədiyiniz üçün.